Rusiyanın Xəzər donanmasının iki hərbi gəmisi Astraxan və Anatoli Qujvin qeyri-rəsmi dostluq səfəri ilə Bakıya gəlib. Səfər sentyabrın 20-sinə qədər davam edəcək. Hərbi gəmiləri Bakıya göndərən Kremli iki məsələ narahat edir. Birincisi, Türkiyə-Azərbaycan hərbi dəniz qüvvələrinin son təlimləri və Ankaranın bununla Xəzərə daxil olması. İkincisi, Azərbaycanın hərbi dəniz qüvvələrinin yenidən qurulması prosesindən kənarda qalmaq. Türkiyənin Mərkəzi Asiyada aktivləşməsi fonunda Xəzərə gəlişi Sahilyanı Türk dövlətləri üçün də Moskva qarşısında alternativ qapı açır. Türkmənistanın Türk Şurasının tam hüquqlu üzv olmasından sonra növbəti ay gözlənilir, analoji təlimlər Ankara və Aşqabad arasında da keçirilə bilər. Bu proseslər fonunda Transxəzər layihəsinin aktuallaşacağı gözləniləndir. Rusiya Bakıya hərbi gəmi göndərməklə Ankaranın Xəzərə açılımına qarşı gedişidir. Lakin Moskvada anlayırlar ki, geosiyasi dəyişikliklər fonunda Ankara-Bakı xəttini qıra bilməyəcəklər və bunun üçün əməkdaşlıq istiqamətində hərəkət edirlər. Xəzərdəki təlimə İrandan fərqli olaraq Rusiyanın yumşaq reaksiyası da bu kontekstdə təsadüfi deyildi. Moskvanın Xəzərlə bağlı Bakıdan iki mümkün istəyi ola bilər. Xəzəri Türkiyə-Azərbaycan strateji əməkdaşlığından maksimum kənarda saxlamaq, Azərbaycan donanmasının yenidən qurulmasında iştirak etmək, bununla Azərbaycan Türkiyənin Xəzərə gəliş donanmasının gücləndirilməsi kömək məqsədi daşıyır argumentinə qarşı alternativ təklif verirlər. Bakı körpüləri yandırmamaq üçün qapıları Moskvanın üzünə açır, təkliflərə əməkdaşlığa açıq olduğunu göstərir. Lakin tərəfini də aşkar şəkildə bəlli edir. Rus hərbi gəmilərinin Mehter marşı ilə qarşılanması dəqiq mesajdır. Proseslər həm də onu deməyə əsas verir ki, regionda dəyişən siyasi reallıqlar fonunda Xəzər dənizinin yeni gərginlik ocağı olacağı ehtimalı böyükdür.